Sabah ölkə ərazisində havanın temperaturu 28 dərəcəyə yüksələcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu, yağmursuz hava şəraiti gözlənilir. Gündüz 22-26 dərəcə isti olacaq. Bölgələrdə də hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Əsasən şərq rayonlarında ara bir güclənəcək. Havanın temperaturu 23-28 dərəcə isti təşkil edəcək.